O qaraqaşlar orada. Yoncuyam. Daha yanı girməyə keşfir. Çox şələ girməyək. Bu deyiləmi damlı evlərin? Ha, evlərin budur. Görürsən, qırağın suvamışdım, ağ dəmirdən də üstü vurdurmuşdum. O deyil, dəmirin turbalarının yerə yerəri görsən, dubinlə orada. Görürsən, bəzi adam var, yalanlar elə deyir, belə deyir, elə deyir. Qabaq tərəfi bunun teyxaca kubik idi. A bunun qabağını ısplaşına söküb aparıblar. Köpək şu an. Baban gilini, əmin gilini evlərinə də yeməyə əşəldir. Ben... Burada əmin gilini evi bak. Adil əmin gilini. Çəkəcəm axı. Axsaqqal 30 ildən sonra öz yurdunda, öz vətənində. Sağ ol, Rafiq, sağ ol, qaqa. Sağ ol, əmi, sağ ol. Sizin sayənizdə, sizin Allah canınızı sağ eləsin. Xoş gəlirsiniz bizə. Hoş gəlirsin bizə, hoş gəlirsin. Allah eləsin, Allah eləsin bizə. İnşallah, inşallah. Qardaşımızın balalarının xeyrişinə gələk. Sağ ol, sağ ol, qardaş. Söz nə zulümlə tikmişdik, bunu nə günə qoyma. Şərəfsizdir, millətdir, görə evinə günə salıbdır. Ağaca bax, evin içindəki. Burası kılıydı da. Ha, yox, bu kuklu qavaq tərəfidir, buraydı. Oraya yaşayış evidir, orada zalıydı. Balaca balaca olur, da evlər. On gün evlərdir, adam bura. Şu sağlıq gerik kəndir. Hamamın zadını da parçalar ha. Vannasını. Ay yaparlar. Ay, ayağının altı şey olar. Uçurum olar.